Bu gün tələbəm Kamran İsmailzadə 85 şounu sənədən maksimal dərəcədə bacardığı qədər vuracaq. Hazırsan Kamran? Hazır. Sınaqları sıf. Boş. Hazır. 2, 3. Nəfəs çəkdə. 1, 2, 3. Helal. 4, təşəkkür edir. Nəfəs nə işdə? Roska, 5, la bir də. Davay, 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 davay. 6, bəs edəyəm, bəs edəyəm. 6 dəfə. Məncə yaxşıdır.